Hörmətli patrul az, deməli çəkib sizə məlumat göndərmək istəyirik ki, video. Deməli bura Feyzullah Qasımzadə küçəsidir. Bakı şəhərin Nəsimi rayonu Feyzullah Qasımzadə küçəsi. Bura isə Süleyman Rüstəm küçəsidir. Deməli dəqiq ünvan desi Feyzullah Qasımzadə küçəsi ilə Süleyman Rüstəm küçəsinin kəsişməsində belə 6-7 yerlik maşın ümumi istifadədə maşın parkovkası üçün nəzərdə tutulmuş bir yerdir. Və bura zəncirlənib, yalnız şəxsi öz avtomobillərinin saxlanılması üçün zəbt olunur. Bir daha qeyd edim, dəqiq ünvan Feyzullah Qasımzadə 47X.